əvvəl böyük zavod açın, şəhərin hər bitimində kəndir zavodu. Rayonlarda da 3 rayona biri də olar. Sonra müzey bu şeyləri qaldıra bilərsiniz. Çünki yəni insanlar özün açmaqda çətinlik çəkməsin. Biraz da xahiş edirəm ki, onsuz da o məmulatların, şirniyyatların qiyməti aşağı düşməyəcəncə xahiş edirəm o kəndirin qiymətini biraz ucuz eləsinlər. Ən azından heç olmasa kəndir alanda bir sevinək ki, ən azından heç olmasa bu ucuz aldı. Rəsmi olaraq təsdiqlənmiş olmasa da, sosial şəbəkələrdə un və un məmulatlarının qiymətinin artacağına dair proqnozlara mütəmadi olaraq rast gəlinir. Bu da təbii olaraq xalq arasında ciddi narahatlığa səbəb olur. Kanal 13 olaraq bu mövzuda paytaxt sakinləri arasında sorğu keçirdik. Görəsən onların labüd sayılan qiymət artımına münasibətləri necədir? Çox pis. Yəni insanların çoxu elə bu çörəklə gününü keçirir bir təri. O da ki, qalxdı da nə oldu? Münasibətim yaxşı deyil. Cəmaat kasıb cəmaatdır. Eləsinlər ki, normal cəmaat dolanışıq olsun. Münasib qiymət olsun. Yəni gəlirindən uyğun. Bir vətəndaş olaraq, yəni nəinki un məmulatlarının, yəni nəyin qiyməti qalxacaq desə, bizim üçün artıq bu sürpriz olası bir şey deyil. Yəni gün ərzində 5 dəfə qiymət qalxır desə, yəni buna insanları belə deyək, manqurtlaşdırıb öyrəşdiriblər. Yəni bizim ölkədə bu yəni təbii halını alıb. Yəni heç bir şey artıq şaşıracaq yəni bir yəni durumda deyilik. Yəni ki amma insanları bu xalqı fikirləşsinlər. Ən azından bu Allahdan qorxsunlar. Yəni ki bu insanlar onsuz da həqiqətən bugünkü gün Azərbaycanda vəziyyət insanlar stres içində, sıxıntı içində, gərginlik içində, maddi durum yəni sıxıntı elə bir vəziyyətdə insanlar yəni həqiqətən yəni hamı əsəb olub. Yəni bütün hər yerdə baxın, maşın sürən insanlar, yol gedən insanlar hamı bir saniyə yəni səbrin satıb gözləyə bilmir. Nəyə görə? Çünki hamı tələsir, hamı gərgindir, hamı əsəbidir. Nədən? Bu qiymət qalxmalarından. Hər bir bu gün girirsən mağazına, bir həftədən sonra girirsən, baxırsan bütün məhsullarda artım var. 20 qəpik, 30 qəpik adi şokoladında, konfetində bütün məlumatlar. Yəni da bunu biz artıq şaşırmırıq. İstəyir benzin olsun, istəyir nə olsun. Yəni da artıq bunlara yəni insanları da öyrəşdiriblər, belə deyim. Yəni o qəpik-qəpiki qaldırıb o qədər, yəni insanı öyrəşib. Yəni bu gün desən ki, un bugünkü gün məsələn 10 manatdır, sabah olacaq 50 manat. Yəni bunu hamı normal qarşılayacaq. Çox pis baxıram bu işə. Un məmulatı qalxmalı deyil. İnsanlar elə çətinlikdədir. Fikrim heç də yaxşı deyil, çünki millətin əksəriyyəti yəni fəhləli ilə məşğuldur. 300-400 manat maaş alırıq. Çörəyin qalxması heç də ürəyin asacaq. Amma özüm hal-hazırda çörək işindəyəm. Yəni elə bir şey eşitmişəm. Yəni eşitmişəm ki, yəni qalxmaq ehtimalı var. Bəs buna bir vətəndaş olaraq münasibətiniz? Yaxşı, yəni deyil. Yəni yaxşı görmürəm. Münasibət pisdir, elə hər şey bahalaşır. Yazıq cəmaat üsbət eləmir. Maaşlar qalxmır. Amma un qaldırır. Nəyə ki unu, ümumiyyətlə hər şeyi qaldırırlar da bir dəqiqə. Hər şey qalxır bir dəqiqə. O istisində cəmaata biraz pisdir. Çox pisdir. Nə biraz yox, elə pisdir. Adam var vallahi evdə çörək tapa bilmir. Çətindir də, çətindir. Məsəl necə deyim yəni? 8 ay pensiyamı kəsib bilməm kimə müraciət edim. Özüm də şəkər xəstəsi. Qalmışam belə girinc, bilmirəm nə. Bu hər şeyi də günü-gündən qaldırır. Adam gəlib yolçuluq eləməlidir. Nə etməlidir? Nə yeməlidir? Daşı. Deyir, sənin adıva tutaq ki, ev var da, başqa sosial vermirəm sənə. Mən evin divarlarını yiyim, aboyları yiyim, nə yeməliyəm? Özüm də insulin alıram, insulin vururam. Sentyabrda un məmulatlarının qalxacağı barədə proqnoz var. Bir vətəndaş olaraq buna münasibətiniz necədir? Pis. Nəyə görə pis? İnsan heç yerdə iş yox, güz yox. Ara gedirsən, işə götürmürlər. Mən özüm qazıyam. İmkanım yoxdur. 110 manat pensiya verirlər mənə. 110 manatdan nə dolanacam özüm kirayə qalıram. Bu yaşayışdır. Buna mən yaşayış demirəm. Hər şeyin qiymətini qaldırıb qoyublar. Qanı qiymətinə bax iş yoxdur gəlib oturmuşam. Arada gedirəm. Verirsən pensiya alırsan pensiya nə alıram? 110 manat pul alıram. 120 manat. Dolanışıq çətindir. Özüm də kirayə qalıram. Mən bir vətəndaş olaraq belə deyim mənə. Qalxmasa yaxşı olar. Don sağından öldü. Donanışımız zəifdir. Onsuz da donana bilmirik. 10 məmulatlar qalsa vəziyyətimiz 2 qat ağırlaşacaq. Donanış hər şeydə qiyməti qalxacaq. Çörək qalxdı, hər şey qalxacaq. Yəni ki vəziyyətimiz pis olur da getdir də ağırlaşır. Heç yaxşılığa da bir şey getmir. Ümumilikdə bu mövzuya münasibətin müsbət deyil, mənfidir. İqtisadi baxımdan təbii ki, mənfi təsir göstərəcək. Sosial baxımdan da ailələrin
maaş cəhətdən mənfi negatif vəziyyətdə olması, yəni ümumi məlumatların qiymətinin qalxması, yəni onlara da pis təsir göstərəcək. Həm bu baxımdan bu məsələ münasibətlə ancaq mənfi ola bilər. Konkret görəsən bu yuxarıda oturanlar nə fikirləşirlər? Bunlar nədir? Bizi təbibat eləmək istəyirlər, axırımıza çıxmaq istəyirlər. Bunlar nə fikirləşir? Bunlar 300 manat, nə bilim 250 manat pul verir. Tülüs şeyləri də qaldıra-qaldıra gedirlər. Sadəcə elə belə politikanız adı qoyuram bura. Sadəcə onların belə üzə gəlib oturardım. Deyərdim ha, siz nə fikirləşirsiniz? Siz niyə görə bizi bağlarımızın yanında, yoldaşımızın yanında sındırmaq istəyirsiniz? Yox, niyə sındırmış? Sən inan ki, insanlar var, nə bilim, elə bəlkə mən də olan içindəyəm. Sadəcə mən körpə balam yoxdur da. Yəni, bunlar evə utana-utana girirlər. O uşaq ki, onların qabağına qaçır. Onlar evə 1-2 manatlıq artırıb, hansısa bir şirniyyat mı deyim, ya bu kimi deyim, nəsə alıb apara bilmirlər. Yəni, sonunda bunlar o körpə uşaqlarından utanırlar, xəcalət çəkirlər. Yəni, ən azından bu dövlət düşünməlidir, fikirləşməlidir. Əgər bu sentyabr, oktyabr ayında da bu qiymətlər təzədən qalxacaqsa, nə elə gəlir ki, mən hökumətə bir dənə tövsiyə verərdim, məsləhət verərdim ki, bir dənə qəşək yeşə, bir dənə zavod açsınlar, kəndir zavodu. Çünki kəndir onda nə elə gəlir ki, tapılmayacaq. Niyə görə? İnsanların çoxu özünü asmağa tələsəyəcəklər. O vaxtı bu ağza geylan vardı, tapılmıyordu. Ha, indi bu səhər nə elə gəlir ki, kəndir tapılmayacaq ki, insanlar özün asmağa. Yəni, əgər belə eləsələr, ondan əvvəl mən tövsiyəm odur ki, o yuxarıda oturub bu şeyləri fikirləşən insanlara sözüm odur ki, əvvəl böyük zavod açın, şəhərin hər bitimində kəndir zavodu. Rayonlarda da 3 rayona biri də olar. Sonra bu şeyləri qaldıra bilərsiniz ki, yəni insanlar özün asmaqda çətinlik çəkməsin. Biraz da xahiş eləyirəm ki, onsuz da o məmulatların, şirniyyatların qiyməti aşağı düşməyəcəncə xahiş eləyirəm o kəndirin qiymətini biraz ucuz eləsinlər. Ən azından heç olmasa kəndir alanda bir sevinək ki, ən azından heç olmasa bu ucuz aldı.